Xoş gördük. Bir evi mənzil axtaranlar üçün növbəti bir fürsət. Dəyərindən rahat 30 min manat aşağı qiymətə. Bax, bu gördüyünüz mənzil satılır. İndi sizə aydınlığını verərik. Deməli, katlavandan, qazıntıdan mənzili alarkən rahat bir Xırdalanda 1400 manatdan başlayır katlavandan qiyməti bir kvadratı. Bu mənzil də 133 kvadratdan ibarətdir. 3 otaqdır. Hələ üstəgəl əşyaları ilə bir yerdə. Əşyalar da ki, yepyenidir də gördüyünüz kimi. 2 dənə sanuzeli var, bu əslində bax burada sanuzelidir. Qiymət də ki 130 min manata. Heç kvadratı 1000 manatdan düşmür ha. Belə sənət müqavilə, burada istəsəz şkaf yarada bilərsiniz. Mətbəxin də genişliyini gördünüz. Kanala abunə olun, bildirişləri açın. Növbəti evlərdə görüşərik. WhatsApp qeydiyyatından da keçin ki, orada da evlərimiz olur. İzlədiyiniz üçün təşəkkürlər.